Ukraynadakı anti-Rusiya qüvvələri ilə toqquşma qaçılmaz idi. Bu sadəcə vaxt məsələsi idi. Bu sözləri Rusiya prezidenti Vladimir Putin Amur vilayətində yerləşən Vostochni kosmodromunda yerli kosmik sənayenin əməkdaşları ilə söhbəti zamanı deyib. Prezident əlavə edib ki, Rusiya silahlı qüvvələri xüsusi hərbi əməliyyat zamanı cəsarətlə, bacarıqla, operativ və səmərəli hərəkət edir. Ən müasir silah növlərindən istifadə olunur. Stat: Ukrayna anti-Rusiya dayağına çevrilməyə başlayıb və orada çoxdan mövcud olan millətçilik və neonasizmin tumurcuqları böyüməyə başlayıb. Neonasizmin böyüməsi xüsusi olaraq artdı və Rusiyanın bu qüvvələrlə toqquşması qaçılmaz idi. Onlar yalnız hücum üçün vaxt seçdilər. Statın sonu. Onun sözlərinə görə sonrakı hadisələr Ukraynada neonasist ideyalarının necə dərinləşdiyini göstərdi. Stat: Bu aşkar faktdır. Neonasizm təəssüf ki, bizə yaxın olan kifayət qədər böyük ölkədə həyat faktına çevrilib. Statın sonu. Putin qeyd edib ki, Rusiya Federasiyası Donbas əhalisinə kömək edir, digər tərəfdən isə Rusiyanın özünün təhlükəsizliyini təmin etmək üçün tədbirlər görür. Stat: Bizim başqa seçimimiz yox idi. Bu doğrudur. Heç bir şübhə yoxdur ki, xüsusi əməliyyatın məqsədlərinə nail olunacaq. Məqsədlər tamamilə başa düşüləndir. Əsas məqsəd Donbasdakı insanlara kömək etməkdir. Bizim tanıdığımız Donbas xalqı bunu etməyə məcbur olub. Çünki Qərbin itələdiyi Kiyev hakimiyyəti münaqişənin sülh yolu ilə həllinə yönələn Minsk razılaşmalarına əməl etməkdən imtina edib. Statın sonu. Məhruz Salmanov, Musabat TV.